Hətai rayon məhkəməsində milli qəhrəman Mübariz İbrahimovun anası Şamama İbrahimovanın, psixoloq Nərimin Şahmarzadə barəsində xüsusi ittiham qaydasında verdiyi şikayətlə bağlı qərar verib. Azxəbər.com xəbər verir ki, hakim Zavid Hüseynin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Qərara əsasən Nərmin Şahmarzadə 400 saat silah işləri cəzası alıb. Qeyd edək ki, Nərmin Şahmarzadə ötən il dekabrın 5-də yazdığı statusdan bir neçə gün sonra Facebook profilində canlı yayında milli qəhrəmanın ailə üzvlərindən üzr istədiyini dilə gətirib. Bəzi saytların onun statusunu təhrif etdiyini deyib. Məhkəmə milli qəhrəmanın anasının şikayətini icraata götürüb. Azərbaycan Silahlı Qüvvələrinin gizri Mübariz İbrahimov 2010-cu il iyunun 18-də Cəfənin Tərtər rayonu Salı kəndi istiqamətində Ermənistan Silahlı Qüvvələrinin hücumunu dəf edərkən bir neçə erməni əsgərini öldürərək həlak olub.